Yay məktəbi 1-4-cü siniflərdə həftədə 5 dəfə hər gün 3 saat olmaqla, 5-10-cu siniflərdə isə həftədə 5 dəfə bir gündə 3-4 saat olmaqla təşkil olunur. 1-4-cü siniflərdə məşqələrlər tədris stili, riyaziyyat və xarici dil fənlərinə veriləcək və bu zaman tövsiyə olunur ki, şagirdlərə daha çox öyrədici oyun əsaslı metodlardan istifadə olunsun, onların sosial məsələlərin inkişafını dəstəkləyən təlim metodlarından üstünlük verilsin. 5-10-cu siniflərdə isə tədris stili, riyaziyyat, xarici dil və həftəlik dərs yükünü aşmamaq şərti ilə mütəssil müəssisənin rəhbərliyinin qərarına əsasən digər 3 fənn üzrə də məşqələr yay məktəbi çərçivəsində şagirdlərə təqdim olunacaq.